Salam, xoş gördük sizlər əziz tamaşaçılar. Arandan kəpəzə verilişinin bugünkü mövzusu daşınmaz əmlakın icbari sığortası məsələsinə həsr olunub. Xatırladım ki, bugünkü verilişimizə ekspertlər dəvət etmişik. Daşınmaz əmlakın icbari sığortası məsələsi son günlər Respublikamızda aktual bir mövzuya çevrilmişdi. Çünki artıq yanvar ayından yeni qaydalar tətbiq olunur və bununla əlaqədar biz də ekspertlərlə birgə həmin qaydaları izah etməyə çalışacağıq. Orada bəzi məqamlara toxunulacaqdır ki, əslində icbari sığorta haqqında 2011-ci il 24 iyun tarixli icbari sığorta haqqında Azərbaycan Respublikasının qanunu ilə tənzimlənir bildiyimiz kimi sığorta sistemi, əslində sığorta bazarının bir komponenti, tərkib hissəsi olan daşınmaz əmlakın icbari sığortası əslində sığorta sisteminin, Azərbaycanda sığorta bazarının ən vacib komponentlərindən biridir. Ona görə də bugün həm hüquqi, həm fiziki şəxslərin daşınmaz əmlaklarının sığortası ilə bağlı məsələlərin və o cümlədən indiyənə qədər bu prosesin necə getdiyi ilə bağlı ekspertlərimizlə birgə biz aydınlıq gətirəcəyik ayrı-ayrı məqamlara və o cümlədən tamaşaçılarımızı maraqlandıran bu və ya digər suallara da cavab tapmağa çalışacağıq. Mən ekspertlərimizi salamlayıram, sizə əvvəlcə təqdim edeyim. Standart sığorta şirkətinin Yevlax nümayəndəliyinin rəhbəri Qalib Qurbanov, digər ekspertimiz Ata Sığorta şirkətinin Yevlax filialının direktoru Elgün Umarov. Hər iki qonağımızı salamlayırıq, xoş gəlmişsiniz studiyamıza. Və ilk olaraq istərdim Qalib müəllimlə, sığorta hal-hazırda icbari sığorta sisteminin Azərbaycanda indiyənə qədər əldə olunan nailiyyətlər, çatışmazlıqlarla bağlı bir qədər tamaşaçılarımıza məlumat verərdiniz və bundan sonra daha detallı şəkildə biz məsələnin mahiyyətinə varacaq. Buyurun. Azərbaycanda icbari sığorta, bu daşınmaz əmlakın icbari sığortası icbari sığortalar haqqında qanuna daxildir. 2011-ci ildə bütün icbari sığorta haqqında olan qanunları birləşdirərək bir qanunda birləşdirildi. Sadəcə onlar bir növ kimi o qanunun içərisində ayrıca bir bənd olaraq yazılı, bənd olaraq salındı və bu da daşınmaz əmlakın icbari sığortası da eyni vaxtda 2011-ci ildə qəbul olundu. Qanunun əsas qəbul olunmasının səbəbi budur ki, istər təbii hadisələr olsun, istər fərdi yanğın hadisəsi olsun və yaxud hansısa bir hadisə olsun, həmin halda vətəndaşı öz evinə yığmaq, vətəndaş öz evində və yaxud da sahibkar olarsa, sahibkar tez bir zamanda öz binasını təmir edib işini davam etdirmək, buna xidmət edən bir qanundur. Qanun Azərbaycanda daşınmaz əmlakın sığortası ənənəsi olub. Azərbaycan Sovet hökumətinin daxilində olduğu vaxtda Azərbaycanda hətta nəinki yaşayış evlərinin, həyətyanı tikililərinin də icbari sığortası olubdur. Düzdür, son məbləğ az idi. Yox, sadəcə olaraq tikintilərin qiyməti aşağı idi. Tarif stavkası, bugünlərim sığorta şirkəti özləri də biraz bu tarif stavkasının aşağı olduğuna görə 0,2% bir tariflə qanun qəbul olunubdur və sığorta şirkətlərinə risk biraz böyüyübdür. 30 manat pul müqabilində 15 min manat riski biraz şirkətlərin özünü də cəlb edici eləmədi. Şirkətlər özü də bundan aktiv məşğul olmadı. Lakin, məsələn, tarif vətəndaşlar üçün gözəldir, cəlb edicidir. 30 manat yaxşıdır. Nəinki yaxşıdır, hətta gözəldir. Amma sığorta şirkətləri üçün biraz risklidir. Sovet hakimiyyəti illərində şəhər və kənd yerlərində olan daşınmaz əmlakın tariflərində fərq var idi. Hər 100 manata 30 qəpik, yəni 0,3 tariflə şəhər yerlərində idi. 0,35, yəni 0,35 tariflə kənd yerlərində olub və bütün tikintilər sığortaya, həyətyanı tövləsi olsun, navesi olsun, hətta qapısı olsun, həyətyanı divarı olsun, bunların hamısı sığortaya cəlb olunurdu. Həmin dövrdə sığorta tikintilərin qiymətləndirilməsi aparırdı, hər bir sığorta şirkəti özü aparırdı onu, həmin qiymətləndirilməsi. Hər bir tikintinin, vətəndaşa məxsus olan tikintinin qiymətləri var idi.
müəyyən. Lakin indi qiymətləndirməni eləmək bugünkü bazar şəraitindən çox çətin olduğu üçün, hətta şəhərin bir tərəfindəki ilə digər tərəfindəki qiymətin fərqli olduğu bir vaxtda zona fərqi var. Bəli, bunu dövlət olaraq çox düzgün qərar verdilər ki, 15 min, 20 min, 25 min, biz 15 minə olan kateqoriyaya aidik, rayonlar buna aiddir. Aydındır. Təşəkkür edirik. Bu məsələlərə yenə toxunacağıq digər suallarla və digər ekspertimiz Elcün müəllimə sual verirəm. Elcün müəllim, əslində daşınmaz əmlakın sığorta məsələsinin əhali üçün əhəmiyyəti nədən ibarətdir? Bəzən insanlar bir qədər tərəddüdlə baxırlar ki, bu necə olacaq? Bəzən bəzilərində bir şübhə yaranır içərisindəki əşi, bu da bir, belə demək mümkünsə, pul yeməyin bir formasıdır. Amma əslində, yəni dərindən fikirləşsək, təbii ki, sığortası olmayan cəmiyyət elə bir ki, Allah ümidinə, yəni həmişə qəza, həmişə risk altında olan bir cəmiyyət hesab oluna bilər. Ona görə də xahiş eləyərdim tamaşaçılarımıza, daşınmaz əmlakın icbari sığortasının əhəmiyyəti barədə məlumat verəsiniz. Çox sağ olun, minnətdaram. Öncəliklə sizə dərin təşəkkürümü bildirirəm, bizə bu fürsəti yaratdığınıza görə. Daşınmaz əmlakın icbari sığortasının əhali üçün mahiyyəti sizin də qeyd elədiyiniz kimi çox böyükdür, çox önəmlidir. Niyə önəmlidir? Burada əsas faktor ondan ibarətdir ki, bugün yaxın günlərdə baş verən proseslərdən, ölkədə baş verən yanğın hadisələrindən də gördük ki, əhalinin böyük əksəriyyətinin daşınmaz əmlakının icbari sığortası yoxdur. Baxmayaraq ki, bu qanun 2011-ci ildən bu yana qəbul olunub, ancaq əhalinin buna münasibəti, təəssüflər olsun ki, zəifdir. Burada təbii ki, sığorta şirkətlərinin də bu işin, bu şəkildə zəif getməsində, maarifləndirmə işinin zəif olması və bunun icbari hissəsinin tələb mexanizminin aidiyyatı qurumlar tərəfindən kifayət qədər tələb edilməməsi bu xidmətin bu şəkildə zəif təmin olunmasına gətirib çıxartdı. Amma əhəmiyyəti dediyim kimi, bu günlərim hər birimiz hər hansısa bir əmlak sahibiyik və bu əmlakların içərisində ömrümüzü keçirdirik, ailəmiz orada yaşayır və hər an burada qaz təsərrüfatı, işıq təsərrüfatı istifadə edirik. Hər an orada bir hadisənin baş verə biləcəyi gözlənilir və böyük bir ehtimaldır. Və biz burada düzdür, xidmət məcburidir. Amma burada mən əhalini, vətəndaşlarımızı daha çox bu xidmətə könüllü münasibətə dəvət edirəm. Niyə könüllü münasibətə dəvət edirəm? Çünki bu əmlaklar bizimdir. Bu əmlak üzərindəki bütün maraqlar bizimdir. Biz öz əmlakımıza, əgər il ərzində biz region olaraq, region sığorta haqlarından və təminatından mən misal vermək istəyirəm, 30 manat sığorta haqqı ödəyərək, 15 min manatlıq təminat ala biliriksə və 30 manatla, bəli, illik və 30 manatla 15 min bizə dəyə biləcək zərərdən özümüzü müdafiə eləyə biliriksə, biz bunun üçün heç bir icbarilik və ya məcburiyyət gözləməməliyik. Biz burada sadəcə sığorta şirkətimizi araşdırmalıyıq, düzgün sığorta şirkəti seçməliyik və gedib həmən sığorta şirkətindən həmən şəhadətnaməni və təminatı əldə eləməliyik. Bunun bizə faydası nə olacaq? Bunun bizə faydası olacaq ki, hər hansısa bir sığorta hadisəsi baş verdiyi zaman, evimizdə yanğın olduğu zaman, su basma olduğu zaman, biz müvafiq qurumlardan kompensasiya tələb etməyəcəyik. Biz kompensasiyamızı şəhadətnaməmiz üzrə konkret sığorta şirkətlərindən tələb edəcəyik. Və bunun əsas mahiyyəti ondan ibarətdir ki, bütün dünyada ümumiyyətlə bu tendensiya belədir ki, sığorta, daşınmaz əmlakın sığortası həm sosial məsuliyyətdir, yəni dövlətin sosial məsuliyyətini azaldır, həm də insanların güvənini və eyni zamanda da gələcək güvəncəsini təmin edir. Yəni, bu günlərim məlum məsələdir ki, heç bir əmlak sahibinin
evində baş verə biləcək, deyək ki, 10 minlik zərəri bir həftə sonra qarşılamaq üçün bir imkanı yoxdur. Yəni, bir həftə sonra o evi təmir etmək, köhnə vəziyyətinə qaytarmaq kimi bir imkanı yoxdur. Belə olan amma onda vaxt, küçədə qalırdı. Bəli, amma vaxtında 30 manat sığorta haqqını müəyyən xərclərindən kəsərək və ya o sığorta haqqını öz ailə büdcəsinə əlavə edərək, o 15 mini qısa bir vaxt ərzində sığorta şirkətindən alaraq öz evində baş vermiş hər hansısa bir qəzalı vəziyyəti və ya təmirsiz vəziyyəti aradan qaldıra bilər. Ona görə də bu xidmətin bu günlərdə ölkə rəhbərliyi tərəfindən aktuallaşdırılması, qanunvericiliyin tətbiqinin təmin olunması istiqamətində aparılan işlər təkmilləşdirilməsi bizim həm biz sığortaçıların, həm də əhali olaraq sığortalanmaq istəyən şəxslər üçün böyük bir fürsətdir və mən hesab edirəm ki, yeni ildən bu yeniliklərin də tətbiqi ilə həm sığorta şirkətlərində, həm ümumilikdə sığorta bazarında xüsusi bir canlanma olacaq, həm də əhalinin əmlak məsələlərindəki, əmlakla bağlı baş vermiş hadisə və qəzalardakı tələbləri sığorta şirkətləri tərəfindən vaxtında və düzgün qarşılanacaq. Təşəkkür edirik. Qalib müəllim, sığorta olan, əslində burada tərəflər var da, sığortanın üçüncü tərəf var, bir də sığorta olunan və sığorta edənlər tərəfləri. Burada belə demək mümkünsə, hər bir tərəfin üzərinə düşən səlahiyyət, vəzifə və məsuliyyətlər deyək. Nədən ibarətdir? O, necə deyərlər, bizim məşhur kinomuzda deyir, sənin muzdun nə olacaq, bəyin muzdun. Bax, bununla bağlı. Bu tərəflərin məsuliyyətini bir qədər izah eləyərdiniz. Daşınmaz əmlakın sığortasında əsas tərəf olaraq sığortaçı və sığorta olunan, sığorta şirkəti və vətəndaş deyək, bunlar təmsil olunur. Düzdür, daşınmaz əmlakın mülkün məsuliyyətində icbari sığortası var. Bu dəqiqə ən aktual olanı vətəndaşlara məxsus olan evlərin sığortasından gedir. Burada sığorta şirkətinin məsuliyyəti sığorta olunana düzgün xidməti göstərmək, əgər sığortalanıbsa, ona dəymiş ziyanı operativ qiymətləndirib, ona çatacaq haqqı vaxtında çatdırmaq lazımdır ki, etibarı qazansın. Və həm etibarı qazansın, həm də burada bir məsələ, bir nömrəli məsələ budur ki, vətəndaş öz evini təmir etdirib başqa qapılarda qalmasın. Bu bizim müşahidə eləmişik təcrübədə, lap imkanlı bir insanın evi yanıbdır, mən yəni işlədiyimiz dördü təsadüf eləm ki, o icra hakimiyyətinin qapılarında, bələdiyyənin qapılarında, hətta idarələrdə gedib müəyyən material zad istəmək məcburiyyətində və bir psixologiya da yaranmışdı bunlarda ki, ev yanandan sonrasında yadlarına düşür ki, bunu indi sığorta eləmək olar sabahki günə, dünənki günə, əvvəlki günə. Yəni, burada bir nömrəli məsələ sığorta, o ikinci tərəf dediyimiz sığorta olunan vətəndaşın yəni, məsuliyyəti bundan ibarətdir ki, bir nömrəli sığorta şəhadətnaməsini əlinə alıb o təminatı qazansın. Sonradan peşman olmasın ki, gərək vaxtında eləyək. Və bunu var, sabah eləyərəm. Yəni, başımıza gələcək nəyisə bilmək olmaz. Həm ola bilsin ki, fərdi özümüzə olan yaşayış evində hər hansı bir Elgün müəllim qeyd etdiyi kimi işıq təsərrüfatında, qaz təsərrüfatında qeyri bir işdən, uşağın nadişliyindən, nədənsə bir hadisə baş verər, ev ya zədələnər, ya məhv olar. Və yaxud da kütləvi hadisələr baş verir, təbii hadisələr var. Zəlzələ baş verər, yəni Azərbaycanda bu oldu, su basması oldu Sabirabadçanda. Ən birinci məsələ sığorta şirkətinin göstərəcəyi xidməti yüksək keyfiyyətdən yerinə yetirməsi, sığorta olunacaq vətəndaşlar, biz ona sığorta olunan deyirik, yəni vətəndaşların, evi olan vətəndaşların tələsərək, həmin sığorta şəhadətnaməsini əldə eləsinlər, yəni baxmayaraq qısırqalanmasınlar ki, burada 30 manat bir puldan söhbət gedir, amma biraz dərindən fikirləşəndə başımıza gələcək hər hansı bir hadisədə bizi xilas edəcək, bizi qonşu qapılarından yığacaq 15 min manatlıq bir təminatdan söhbət gedir ki, ən azından 15 min manata o evini tam şəkildə olmasa da müəyyən hissəsini yaşanır vəziyyətə gətirmək olar. Tamamilə doğrudur. Mən üzr istəyirəm, bir də yəni yanvar ayından tətbiq, əslində 2011-ci ildən vardı bu, ancaq vətəndaşlar nə vaxt əmlakın satmağa və yaxud da hansısa bir o konkret olaraq elə bir
mərhələdə olanda ancaq tələb olunurdu icbari sığorta, amma elə belə edilmirdi. Bəzi ölkələrdə hətta icbari deyil. Mənzillərin hətta işləyir də, məsələn, tutaq ki, Avropa ölkələrində icbari deyil, sadəcə sığorta mənzillərini daşınmaz əmlakın ümumilikdə sığorta etdirir. Əziz tamaşaçılar, bizdən ayrılmayın, çox qısa fasilədən sonra verişimizi davam elətdirəcəyik. Əziz tamaşaçılar, qısa fasilədən sonra verilişimizi davam elətdiririk. İlk olaraq xahiş edərdim, yanvar ayından vətəndaşlara, sığorta olunanlara belə deyək, o məbləğ bildirilsin, yəni Respublika üzrə qanun necə müəyyən edilir, daha doğrusu qanunda necə təsbit olunur, məsələn, Bakıda necədir, Gəncədə, Naxçıvanda və rayonlarda. Bununla bağlı məlumat verərdiniz. İcbari sığorta haqqında qanunda da o yəni özün əks etdirir, təminatlar və sığorta haqları maddələr olaraq mövcuddur. Bakı şəhər üzrə 25 min manat təminatda 50 manat sığorta haqqı, Gəncə, Sumqayıt və Naxçıvanda 20 min manat sığorta məbləği müəyyənləşməklə 40 manat sığorta haqqı, Digər regionlarda isə 15 min manat sığorta məbləği müəyyənləşməklə 30 manat sığorta haqqı qanunda öz əksini tapmışdır. Və bütün sığorta şirkətlərinin də bu günlərdə bu mövzuda xüsusi təbliğat, reklam, flyerlər, posterlərində və buklətlərində artıq bir çox mənzillərə də paylanılır sığorta agentləri və satış şəbəkələri tərəfindən. Orada bütün xüsusi, yəni müştərinin marağında olan bütün məlumatlar o buklətlərdə əks olunmaqdadır. Bəli. Hətta məndə nümunə üçün var, sizə də verə bilərəm. Tamaşaçılarımıza da göstərək, yəni belə bir buklet və bu şəkildə bu bir çox şirkətlər tərəfindən, yəni hazırlanıb artıq paylanılır. Və burada bütün məlumatlar, yəni ilkin başda müştərini maraqlandıran bütün məlumatlar əks olunmuşdur. Və mən bütün vətəndaşlarımıza onu qeyd eləmək istəyirəm ki, xüsusilə region sakinlərinə, yəni 30 manat sığorta haqqı çox da böyük bir sığorta haqqı deyil. Hətta mən sizə bunu da bildirə bilərəm ki, qonşu ölkələrimizlə müqayisə etdikdə ən ucuz sığorta haqları bizim ölkəmizdə müəyyənləşmişdir. Yəni 30 manatı 365 günlük bir təminata sığorta haqqı olaraq böldüyümüzdə günə 10 qəpiyə biz 15 min manatlıq sığortalanmış oluruq. Yəni icbari, bəli, əmlakçı sığortalanmış oluruq. Mən üzr istəyirəm, bir maraqlı bir məqam da yəqin ki, tamaşaçılarımızı maraqlandırır. Sığorta prosesi yanvar ayından başlanacaq. Sığorta prosesində il boyu davam edəcək. Vətəndaş istənilən ayda, istənilən vaxtda keçirə bilər o sığortanı, yoxsa necədir? Yeni ildən olacaq dəyişiklikləri nəzərə alsaq, ki nəzərdə tutulur ki, hər 20 gündən bir sığortası olmayan əmlak sahibləri cərmələnəcək. Bu hansı ki, əvvəl yox idi. İndi bəli, yanvardan tətbiq bəli, olunacaq. Bəli, yanvardan artıq bu tətbiq olunacaq. Ona görə də mən, açığı mən bu mövzuda mənim mövqeyim, mənim vətəndaşlara tövsiyəm ondan ibarətdir ki, bu mövzuda biz cərmə gözləməməliyik. Və eyni zamanda yanvarın birini də gözləməməliyik. Çünki heç bir hadisə bizimlə və ya vətəndaşlarla sazişi yoxdur ki, biz baş verməyə yanvarın birindən başlayacaq. Yəni, bugün, günü bugün, sabah imkanı varsa və o büdcəni artıq ayırıbsa öz büdcəsində, yaxınlaşıb seçdiyi, istədiyi sığorta şirkətinin ofisində, satış məntəqəsində əmlakını sığortalaya bilər. Başqa bir məsələ, cərmə ay üçün, yoxsa il üçün tətbiq olunur? Əgər 20 gündən bir
nəzərdə tutulubsa, yəqin ki, bu hər 20 gündən bir artıq bir cərimə, əgər sığortası olmasa, yenilənəcək cərməsi. Ay üçün. Əgər yanvar ayının birində üzr istəyirəm, tətbiq olunacaqsa bu cərimə, yanvar ayının birində olmayan, yəni cərimələr elektron şəkildə olacaq. Bəli. Yəni, nə qədər hazırlayıb çatdıra biləcəksərsə, bu əmlak komitəsi ilə registr, əmlakın registrindən, onlardan sığorta bürosu inteqrasiya olunmalıdır. Onlar sığorta olunan və olunmayan daşınmaz əmlakları görüb, elektron qaydada cərimə edirlər. Birində olunmayan, əgər tətbiq olunacaqsa, cərimə 21-də yenilənəcək. Yəni, onlar sadəcə olaraq sistemdə görürlər ki, bu 21-də kimi yenə eləmədi, il ərzində ekspertlər hesablayıblar, 600 manata yaxın cərimə edir, 600 manat təşkil edir. 20 gündən bir yenilənəcək. Sığortanın müddəti, yəni indiki qanun və sığortası olmayan hər bir kəs, bu günlərim sığorta şirkətlərinin, sığorta filiallarının, satış nümayəndələrinin qapısında növbələr düzülməli idi, çünki az bir vaxt qalıbdır. Yəni, hal-hazır ki, müddətdə növbəti cərməyə düşməməsi üçün bu günlərim sığortalanmalıdır. Təbii, yəni maşınların sığortasına görə cərmə tutaq ki, yol polis əməkdə və yaxud da kameralar vasitəsilə düşəndə cərmələnir. Yəqin ki, burada da ilkin mərhələdə müəyyən dərəcə çətinlik olsa da, il ərzində tədricən tənzimlənəcəkdir. Və burada da vətəndaşların da üzərinə böyük məsuliyyət düşür. Və İndi isə daşınmaz əmlakın həyata keçirilməsi ilə bağlı səlahiyyət və məsuliyyətlərə bir daha nəzər salmaq istərdik. Elgün müəllim, burada demək, daşınmaz əmlakın icbari sığortası prosesini həyata keçirməkdə məsul olan sığorta şirkətlərinin üzərinə böyük məsuliyyət düşür. Lakin belə bir sual olunur. Bütün sığorta şirkətləri mi bununla məşğul ola bilər, yoxsa ayrıca konkret olaraq lisenziyası olan sığorta şirkətlərinə aiddir bu prosesin həyata keçirilməsi? Buyurun. Ümumiyyətlə, ümumilikdə götürsək, yəni icbari sığorta növlərini, bildiyimiz kimi hal-hazırda icbari sığorta haqqında qanunvericilikdə 4 icbari sığorta növü var. Və bunlar bir də daşınmaz əmlakın icbari sığortasıdır. Daşınmaz əmlakın icbari sığortası ilə məşğul olan ölkəmizdə mövcud, yəni bu xüsusi lisenziyaya sahib olan 12 şirkət mövcuddur və bu 12 şirkətin hər birinin satış şəbəkəsi bu xidmətin satışını təmin etməkdə məsuldur. Və bunun satışı da necə təmin olunacaq? Vətəndaşların müraciəti və bu şirkətlərin satış şəbəkələrinin vətəndaşlarla, bəli, yerlərdəki vətəndaşlarla birbaşa görüşləri, bu istiqamətdə apardıqları satış yönümlü müzakirələri ilə bu xidmətin satışı sığorta şirkətləri tərəfindən təmin olunacaq. Ancaq mən burada vətəndaşlarımızı bir neçə məqama diqqət çəkmək istəyirəm. Xüsusilə sığorta şirkətlərini seçərkən bir neçə xüsusi məqama diqqət eləməklərini tövsiyə edirəm. Bunlardan birincisi şirkətin şəhadətnamə aldığı regiondakı, yəni ərazidəki, rayondakı fəaliyyəti, onun oradakı xidmət keyfiyyətinin, səviyyəsinin vəziyyəti, ümumilikdə şirkətin maliyyə vəziyyəti, şirkətin satış şəbəkəsinin və ya hadisələrə müdaxilə hissəsinin hansı səviyyədə olması, yəni bu kimi faktorlar bir sığortalının sığorta müqaviləsi əldə edərkən xüsusilə diqqət eləməli olduğu faktorlardır. Yəni, sonradan bəzən olur ki, bu yəni, hər kəsin bildiyi bir şeydir ki, bizim yəni, sığorta sektorunda bugün təəssüflər olsun ki, peşəkar fəaliyyətlə məşğul olanların sayı qeyri-peşəkarların sayından azdır. Yəni, subagent adlandırdığımız heç bir rəsmi bağlılığı olmayan, heç bir xüsusi lisenziyası olmayan şəxslərin və ya
heç bir rəsmiyyətdə şirkətə bağlı olmayan şəxslər də bu gün müəyyən vətəndaşlarımıza bu xidmətləri təklif edəcək. Və mən burada bu gün, yəni hələ ki o proses tam hazır deyil, ancaq bugünkü gündə mən daşınmaz əmlakın icbari sığorta şəhadətnaməsi bundan ibarətdir. Yəni şəhadətnamə budur. Bu bugün hər bir şirkətin xüsusi sistemi var. İcbari sığorta bürosu ilə inteqrasiya olunmuş və agentlərin lisenziyası üzərindən agentlərə xüsusi girişlər verilib o sistemə. Yəni oradan elektron şəkildə buraxılmış şəhadətnamələr tələb eləsinlər. Ruçka ilə yazılmış şəhadətnamələrdən ümumiyyətlə şübhə ilə yanaşsınlar və onu yoxlasınlar. Ola bilər, yəni bəzən istisna hallarda bu gördüyünüz kimi burada şəhadətnamə nömrəsi var və blank nömrəsi var. Şəhadətnamə nömrəsi olduğu halda bu artıq şəhadətnamə sayılır. Olmadığı halda, yəni o təminat artıq şirkət tərəfindən öhdəliyi daşınmayan bir təminatdır. Əgər şəhadətnamə nömrəsi varsa və mövcud informasiya müştərinin əmlakı və özü haqqında sistemə daxil edilibsə, şəhadətnamə nömrəsi mütləq şəkildə burada olmalıdır. Ola bilər, bəzi istisna hallarda bunu ruska ilə də qeyd etmək olar, amma bu yenə də şübhə yaratmalıdır vətəndaşlarımızda, bu şəhadətnamə sistemdən yoxladılmalıdır ki, həqiqətən də ona və əmlakına aid mövcud informasiya sistemə yerləşdirilibmi, sığorta haqqı şirkətə mədaxil edilibmi, bu kimi məlumatları tam əmin olduqdan sonra şəhadətnaməsini almalıdır və gələcəkdə biz arzulamırıq ki, hadisə baş versin. Baş verərsə, yəni o şəhadətnamə üzrə öz haqlarını qarşı tərəfdən tələb eləməlidir. Başqa bir tərəfdən, vətəndaşlara təqribən belə deyək də, hansı sənəd təqdim eləməlidir? Tutaq ki, əmlakını, daşınmaz əmlakı, maşını tutaq ki, bilirik ki, sığorta etdikdə təbii ki, maşının texniki pasportu əsasında. Yəni, əmlakla bağlı necədir vəziyyət? Hansı əmlak sənədi verməlidir? Daşınmaz əmlakının icbari sığortası ilə bağlı tələb olunan xüsusi iki sənəd var. Mülkiyyət sahibinin şəxsiyyət vəsiqəsi və mülkiyyəti təsdiq edən çıxarış sənəd. Yəni bu iki sənədi çıxarışı olmayan mülkiyyət. Çıxarışı olmayan. Məsələn, Sovet dövründən alıbdı, amma reyestrdən çıxarış bilirik də 2004-cü ildən bəriyə şamil olunur. Əslində bütün beynəlxalq hüquq qaydalarında, bütün dünya səviyyəsində dünya qəbul olunur ki, qəbul olunan qanun özündən əvvələ şamil olunmur, özündən sonraya şamil olunur. Bəli. Məsələn, tutaq ki, Türkiyədə ulu babasından qalma mənzilin tapu deyirlər onlar. Bəli. Qanunu qüvvədədir. Yəni onu nə qədər hakimiyyət dəyişsə, nə isə kim gəlsə də ona tələb eləyə bilməz ki, bu sənədin Osmanlı dövründə verilibdir. Osmanlı dövründə verilmiş mənzil sənədi, mülkiyyət sənədi. Qanunun qüvvəsindədir. Ancaq çox təəssüf ki, bizdən bəzən belə hallar olur ki, hər rayonda bir icra başçısı dəyişəndə deyir ki, yox, onu köhnə icra başçısı verib. O çovdan deyil onun sərəncamı. İndi gəl biz eləyək. Məsələ bundan gedir. Yəni mülkiyyəti təsdiq eləyən hər hansı bir, yəni dövlət möhürü olan sənəd qanunu hesab olunur mu sığorta şirkətlərində, yoxsa yox? Mənim bu suala yanaşmam, yəni bu hissəsinə yanaşmam ondan ibarətdir ki, bəli, siz də çox düz vurğuluyorsunuz ki, qanun geriyə tətbiq oluna bilməz. Amma qanun imkan verir ki, köhnə mülkiyyət hüququ olanlar, yəni belə deyək də, o damavoy bizdə deyirdilər, qabaqlar və s. kimi. Bunlar yeni çıxarışları təqdim eləyərək aidiyyəti quruma, yeni çıxarışlar ala bilərlər. Amma pulundan da, onun rüsumu var. Və bu gündə bu işin aparılması üçün icbari sığorta bürosu ilə daşınmaz əmlakın reyestr xidməti fəal fəaliyyət içərisindədirlər ki, bu artıq sistem birləşsin. Eyni necə ki, nəqliyyat vasitələrinin icbari sığortasında ki, biz bu gün məlumatları dövlət yol polisinin bazasından əldə edirik. Eyni şəkildə də daşınmaz əmlakın icbari sığortası ilə bağlı da
şəhadətnamə tətbiq edərkən biz artıq vətəndaşın mülkiyyətini təsdiq edən sənədin nömrəsini sistemə vurmaqla onun əmlakı haqqında məlumatları əldə edə biləcəyik. Amma bugünkü reallıqda, yəni mən böyük ehtimal ki, yanılmıram, bugünkü reallıqda ondan ibarətdir ki, sadəcə daşınmaz əmlakın mülkiyyət hüququ olan əmlaklar sığortalanacaq və digər əmlakların da mülkiyyət hüququnu təsdiq edən sənədlə təmin olması ilə bağlı siz də bilirsiniz ki, dövlət başçımızın, cənab prezidentin dəfələrlə xüsusi göstərişləri olub, bununla bağlı fərmanlar olub. Və məndə olan məlumata görə də yeni ildən kütləvi şəkildə bu mülkiyyət hüquqları vətəndaşlarımıza təmin olunacaq. Təmin olun. Təşəkkür edirik. Əziz tamaşaçılar, bizdən ayrılmayın. Çox qısa fasilədən sonra verişimizi davam elətdirəcəyik. Əziz tamaşaçılar, qısa fasilədən sonra verilişimizi davam elətdiririk. Digər bir sual ondan ibarətdir ki, yəni kağız daşıyıcılardan tədricən azad olunur da, belə deyək, prezident fərmanı da var bununla bağlı ki, yəni elektron hökumət sisteminin inkişafı ilə bağlı prezident fərmanı var. Ona görə sığorta işini, məsələn, sığorta şirkətinə və ya da sığorta agentinə yaxınlaşmadan, evində oturub internet vasitəsilə həyata keçirə bilərmi vətəndaş, yəni onlayn surətdə? Bugün icbari sığorta növlərindən daşınmaz əmlakın icbari sığortası hal-hazırda təəssüflər olsun ki, mövcud deyil. Yəni onu onlayn əldə etmək mümkün deyil. Amma məsəl üçün nəqliyyat vasitəsinin icbari sığortasını bugün bir çox şirkətlərin elektron səhifələrindən onlayn əldə etmək mümkündür. Amma bunun mən daha çox bunu necə deyim, peşəkarlarla ünsiyyətdə olaraq əldə etməyin tərəfdarıyam. Çünki bu bir gələcəyə dayalı, yəni gələcəyə yönümlü bir xidmət olduğu üçün bunun xüsusi detallarını oradan öyrənmək mümkün deyil. Bəli, yəni xüsusi izahata ehtiyacı olan bir xidmətdir. Ona görə də mən bugün də kifayət qədər bütün demək olar ki, aktiv fəaliyyət göstərən, yəni o 12 şirkətin böyük əksəriyyətinin regionlarda nümayəndəlikləri fəaliyyət göstərir, rəsmi filialları fəaliyyət göstərir və agentləri fəaliyyət göstərir. Yəni, bugün sığorta şirkətindən bu şəhadətnamələri əldə etmək kifayət qədər əl çatandı. Həm də tövsiyə edirsiniz ki, vətəndaşlar yəni, daha geniş məlumat almaq üçün. Məlumatları, onların hüquq və vəzifələrin, hadisə baş verdiyi zaman sığorta şirkətinin hüquq və vəzifələrini bilmək üçün, öyrənmək üçün, yəni birbaşa ünsiyyətdə olmaq və birbaşa görüşərək bu şəhadətnamələri əldə etməyi daha məqsədə uyğun hesab edirəm. Təşəkkür edirik. Qalib müəllim, bax, maşınların sığortasından bilirik ki, müəyyən bir sığorta şirkətlərinin orada payı var, haqqı var, belə deyəmək mümkünsə. Yəni, göstərdiyi xidmətə görə qanunlu şəkildə orada. Bəs sığorta olunan, öz daşınmaz əmlakını sığorta etdikdə ildən ilə orada faiz var idi də, maşınlarda aşağı düşmə. Burada varmı, daşınmaz əmlakda da tətbiq olunacaqmı, yoxsa yox? Buyurun. Daşınmaz əmlakda bu nəzərə alınmır, yəni nəzərdə tutulmuyor. Məsələn, tutaq ki, İl bəyə sığortalandıqca 5%, 5% nəqliyyat vasitəsinin, mülki məsuliyyətinin sığortası kimi nəzərdə tutulmur. Yəni, standartdır. 30 manat və yaxud 40 manat, 50 manat sabitdir. Mən sizin bayaqki sualınıza da bir qayıtmaq istəyirəm. Burada əsas məqsəd, dövlətin biraz yükün azaldı, vətəndaşa daha düzgün xidmət göstərib, vətəndaşın hər hansı bir hadisə nəticəsində çöldə qalmış vətəndaşın öz evinə yığışmasından gedir. Qanunda hamı bir sıra boşluqlar, yəni sığorta ekspertləri bununla məşğul olmalıdır. Mənim üçün məsələn maraqlıdır. Bir vətəndaş kənddə olur, rayonlarda, hamısı kənd rayonlarda elə yer var ki, əhalisinin 70-75% kəndlərdə yaşayır. Ucqar kənddə. Mexanizm belə tətbiq olunub ki, hər bir vətəndaş evinin kupçasını, şəxsiyyət vəsitəsini cibinə qoymalıdır, gəlməlidir sığorta şirkətinə.
Və burada əgər əhalinin sayını, evlərin sayını biz nəzərə alsaq, bu böyük bir növbələr, bunu texniki cəhətdən həyata keçirmək çətin bir məsələdir və bunu tam şəkildə bütün vətəndaşları əhatə eləmək üçün mülkiyyət sahibi olan kimsə sənədindən asılı olmayaraq mülkiyyət sahibidir və onun mülkiyyətinə toxunmaq olmaz. İstəyər onun kupçası olsun, istəyər kupçası yoxdur, keçmişdə tikdiribdir, istəyir bələdiyyədən bir kağızı yoxdur, registrdən yoxdur, mülkiyyət sahibi beynəlxalq qanunlarda da, beynəlxalq konvensiyalarda mülkiyyət sahibidir. Mən bu evin sahibiyəm. Sabahlarım hadisə baş verdikdə mənim evimi təmir edib yığmağım, ailəmi, uşağımı ora yığmağım üçün sığorta vacibdir. Və müəmmalar var burada. Kupçası olmayanlar. Kupça dedikdə qəzalı bir vəziyyətdə olan, qəzalı bir vəziyyətdə olan evlər və yaxud qeyri müəyyən yəni evlərin sığortalanmasına və yaxud obyektlər, qadağalar mövcuddur. Əslində mən belə sayıram ki, daimi yerinə qoyulmuş, bünövrəsi dam olan hər bir ev sığortalanmalıdır. Əmlak sahibi. Bəli, və hətta onun, o biz dediyimiz, mən kupça deyirəm, yəni onun rəsmi mülkiyyət sahibini olan, olmasını təsdiq edən sənədi olmasa belə, hadisə dövrü onun, yəni bir hadisə baş verdikdə adətən həmin hadisənin baş verməsi səbəblərini, yayılmasını, nədən oldu, nətər oldu, şahidlərdən müəyyən edirsən. Qanunda bu məsələ biraz ikinci bir tərəfdən sığorta şirkətləri məşğul olacaq bundan. Mən sayırdım ki, dövlət daşınmaz əmlakın sığortası fondunu yaradıb bu işə müvafiq dövlət qurumlarını, yerli icra qurumlarını bu işə cəlb olunardı. Məsələn, icra hakimiyyətinin kənd nümayəndələri, qeyriləri, bunlar yerlərdə yəni tətbiq olunardı. Bunlar bu məsələyə cəlb olunardı. Vətəndaşın da biraz vəziyyəti belə deyək, yüngülləşərdi həm vaxt baxımından, həm getmək baxımından, həm də biz tələb edə bilmərik ki, var ha, ki vətəndaşımıza ki, sən bunu mütləq bilməlisən. Biz vətəndaşa bir saat dərs keçərik, vətəndaşa bilməz heç. Onun müəyyən dünya görüşümü, savadımı, nəyisə, yəni bilənin də var, biz deməmiş də bilənin var. Amma bir şey də var ki, qanunu bilməmək məsuliyyətdən azad eləmir. Ay, sağ olun. Amma bunları yerinə tətbiq eləmək sığortası kimi bizim borcumuz, dövlət kimi dövlətin vəzifəsidir. Yerli icra qurumları bu məsələ ilə ciddi məşğul olmalı. Hətta bunun o maarifləndirilməsi təbliğat məsələsində bütün qurumlarını bu məsələyə cəlb eləməlidir və bu məsələ il ərzində davamlı olaraq ola bilsin ki, rüvlər üzrə, ola bilsin 6 aylıq üzrə yerli icra qurumlarında müzakirə olunmalı, bunun icra vəziyyəti yoxlanılmalı və vətəndaşlar bundan səmərəli istifadə eləməlidir. Burada bir nömrəli səmərə götürən, bir nömrəli vətəndaş olmalıdır ki, bunun üçün bu səmərəli, bunun üçün faydalı olmalıdır ki, sabahların biz hansısa hadisə baş verdikdə, istəyir kütləvi hadisə olsun, istəyir böyük təbiət hadisəsi olsun, istəyir fərdi şəkildə olsun, bugünlərin gözümüzün qabağında Evrahom və yaxud başqa yanan və yaxud başqa evlər də yanır, biz onları da görürük. Təcrübəmizdə də bilirik ki, kimisə evi yanırsa, qonum qonşu bir pastel gətirir, biri bir balınç gətirir, biri yastıq gətirir, biri döşək çəkir, uşaqları, biri-bir uşağı, bir ailənin 7 üzvü ola bilər, onu bir nəfər öz evinə yığa bilməz. Yaxın, qohum, əqraba, uşaqların bizdə qalsın, arvad orada qalsın, kişi burada qalsın. Bunu öz evinə yığmaqdan gedir və bu o qədər asan bir proseduradan keçməlidir ki, var ha, vətəndaş üçün əl çatan olsun. Aydındır. Yaxşı. Deyək ki, rayon yerlərində 30 manatdır sığorta haqqı və tutaq ki, vətəndaş 30 manatı keçirdi və sığorta müqaviləsini əldə etdi və onun tutaq ki, mülkiyyətinə, onu da xatırladım ki, insan həm yaşayış evinə və yaxud onun mülkiyyətində başqa daşınmaz mülkiyyətdə ola bilər. Hər birini ayrı-ayrılıqda sığortalamalı, düzdür mü? Tutaq ki, mağazanı 30 manat rayonda, Yevlaxtatda məsələn, mağazası var, onu ayrıca sığortalamalıdır, yaşayış evini ayrı sığortalamalıdır. Məsələ bundan ibarətdir ki, ola bilər ki, obyekt mi və yaxud da yaşayış evinin evinə dəyən zərər bu ayrılan 15 mindən düzələsi deyil. Bəs burada məntiqsizlik yaranır. Necə ola bilər, məsələn, burada? Vətəndaş onda neyin eləməlidir?
Vətəndaşın burada əsas vətəndaşın əvvəlki halına gətirilməsindən getmir. Onda söhbət ki, nisbətən onun yaşamaq üçün var ha, təmin olunmasından gedir. Amma dövlətin bir öhdəliyi var. Əgər vətəndaşın evi sığortalı olarsa, onun dəyəri 15 minə ya 40 minə başa gələrsə, sığortadan artıq bir hissəsini dövlət məsuliyyətini daşıyar. Və yaxud da, yox, özür istəyirəm, ola bilərmi, ola bilərmi ki, vətəndaş həm icbarisi, tibbi, özür istəyirəm, icbari, daşınmaz əmlakın icbari sığortasını eləyə. Əgər ola bilər ki, məsələn, obyektinin könüllü sığortaya da müraciət eləyə bilər və tutaq ki, onun əmlakının dəyəri həddən artıq çoxdur və onu könüllü sığorta ilə da balanslaşdıra bilər. İcbari məbləğdən, yəni sığorta məbləğindən əlavə, yəni evin dəyəri qədər, evin dəyərindən artıq olunmaq şərti ilə vətəndaş könüllü qaydada sığorta elə bilər. Söhbət burada daşınmaz əmlakdan, yalnız binadan, binanın sığortalanmasından gedir. Aha. Vətəndaş mən elə fürsətdən də istifadə edib, həm də evinin içinin əmlakını, daşınan əmlakı da sığorta gətirmək. Evinin daşınan əmlakını da sığorta eləməsi nisbətən ucuz tariflərdən bu könüllü sığortası dövlət bura hər hansı bir tarif qoyur. Hər şirkətin fərqli tarifləri var, hər şirkətin. Fərqli riskləri var, yəni bütün riskləri elə şirkət olar ki, sığortalanmaz, bütün riskləri eləyə bilməz. Bunu da vətəndaşlar diqqətli olsun, yəni sığorta biz daima deyirik ki, sığorta böyük bir mədəniyyətdir, bir insanın öz gələcəyini fikirləşməsidir, dərin ağıl, idrak sahibi olmasının göstəricisidir bu. Vətəndaş hətta özünü, hətta uşağını, evini, əmlakını icbari olmayan növlərdən də könüllü qayda sığortalanması onun bir keyfiyyət göstəricisidir və vacibdir. Tamamilə doğrudur. Əziz tamaşaçılar, bununla da bizə ayrılan vaxt sona çatır. Sağ olun, sağlıqla qalın. Gələn görüşlərə dək.